Qəşəng bir evimiz çıxıb satışa. Çox səliqəli də təmiri var. Bax, rahatlıqca həyətinə maşın daxil olan bir evdir. Yeni tikilib, yeni təmirdən çıxıb. Podvalı da qupquru. Keçək evimizin iç təqdimatına, onu da deyim ki, evin də torpağında kupçası əldə. Həddindən artıq səliqəli evdir. Aşağı mərtəbədə bir zal, bir mətbəx və bir sanitar qovşağıdır. Mətbəx hissəsi də genişdir, iridir. Ümumi birinci mərtəbə kollektor sistemi ilə yığılıb, yəni istip oldu. Burada da evə aid nə varsa yığın doldurun bura. Qalxaq ikinci mərtəbəyə. Yerləşir Xırdalan şəhəri. Əsas yol ana yola. Maksimum 80-100 metrə məsafədədir. Çox qəşəng bir yerdədir. Təmiri həqiqətən də gözəldir. 115 min manata təklif olunur. Əlavə məlumat üçün elektron nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Kanala abunə olun. Məndən bu qədər. Sağ olun.